Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aparıcı Afaq Gəncəli keçirdiyi əməliyyatdan sonra ilk dəfə Instagram hesabında paylaşım edib. Qafqaz Info xəbər verir ki, yeni fotolarını izləyiciləri ilə bölüşən aparıcı bu sözləri yazıb. Son bir ayda mənim səhhətimlə bağlı narahat olan, mənə yazan və mənə dua edənlərə dərin təşəkkürümü bildirmək istəyirəm. Amma əfsuslar olsun ki, bir çox yalan söz söhbətlər də əskik olmadı. Bən doğrusunu dilimdən eşitsəniz, daha məqsədə uyğun olar. Qeyd edək ki, Afaq Gəncəli zob xəstəliyindən əziyyət çəkir. Aparıcı bu səbəbdən televiziya fəaliyyətinə ara verib.